Salam əziz izləyicilərim, kanalımda xoş gördük. Bugün sizinlə Qarabaşaqdan çox dadlı, ləziz bir yemək hazırlayacağım. Əvvəlcə qabımıza kəryağı əlavə edirik. Orta ölçüdə baş soğanı xırda-xırda doğruyuruq və qızardırıq. Bir orta ölçüdə kökü xırda-xırda doğrayıb bir qədər qovrulmuş soğan üzərinə əlavə edirik. 2 orta ölçülü pomidor xırda-xırda doğrayırıq və bir yerdə qovururuq. 1 kilogram əti, mən qoyun əti götürmüşəm, qaynatmışam. Baxın, bu şəkildə doğrayırıq və qaynadırıq. Zövqə görə duz, qırmızı pul biber əlavə edirik və əvvəlcədən 4 stəkan qarabaşağı yumuşam və pişirdiyimiz yeməyin üzərinə əlavə edirik. Stəkan ölçüsü 200 ml-dir. Yenidən qarışdırırıq və əti qaynatdıqda mən bulyonu saxlamışam və bulyonumuzdan üzərinə çıxana kimi əlavə edirik. Qapağı qoyuruq və vam odda pişənə qədər gözləyirik. Əziz izləyicilərimiz, artıq yeməyimiz hazırdır. Siz də pişirib afiyetle yiyə bilərsiniz. Kanalıma abunə olmağı unutmayın. Gələn videolarımda görüşənə dək.